İndi ise yeni dövr başlayıp, quruculuq dövrü, bərpa dövrü, artık buna da start verilmişdir. Ve BMT'nin bütün qurumları ile, o cümleden UNESCO ile biz artık sıx təmasdayıq. UNESCO ile gedən müzakirələr əsnasında missiyanın göndərilməsi nəzərdə tutulur. Əslində biz münaqişə dövründə dəfələrlə UNESCO'ya müraciət etmişdik ki, fakt araşdırıcı missiyanı işğal edilmiş bölgələrə göndərsin. Çünki orada bizdə olan məlumata görə bizim tarixi, dini, mədəni abidələrimiz ermənilər tərəfindən dağıdılmışdır. Və biz istəyirdik ki, beynəlxalq təşkilatlar, o cümlədən bu məsələlər dilavası da məşğul olan UNESCO gəlsin və bunu təsdiq etsin. Əfsuslar olsun, münaqişə dövründə bu təklifimiz cavabsız qalmışdır. Ancaq münaqişədən sonra indi missiyanın göndərilməsi gözlənilir. Biz bunu alqışlayırıq, çünki azad edilmiş torpaqlarda erməni vəhşiliyi, vandallığı göz qabağındadır. Və nə qədər çox beynəlxalq təşkilatlar bunu öz gözləri ilə görsələr, o qədər də münaqişə ilə bağlı, Ermənistanın işğalı ilə bağlı dünya birliyində təsəvvür daha geniş olur.